Prezidentliyə namizədlərin kampaniyalarını davam etdirə bilmələri üçün pula ehtiyacları olsa da, prezidentlik uğrunda yarışda qalib gəlmək üçün könüllülər və kampaniya işçiləri də bir o qədər vacibdir. Every night we stay up late entering data and kind of planning out the next day's events and stuff. Hillary Clinton tərəfdarı Tim Fenn gündə 12 saat işləyir. O kampaniyaya könüllülər cəlb etməyə çalışır ki, onlar insanların evlərinə gedib, onlara telefonla zəng edib, İngilis, Koreya və ya İspan dillərində danışıb səs verməyə təşviq etsinlər. Fenn həmçinin könüllüləri cəlb etmək üçün bunun kimi müxtəlif tədbirlər təşkil edir. Buradan bir neçə kilometrlik məsafədə isə Bernie Sanders kampaniyasının könüllüsü öz namizədi üçün çalışır. For me the best part is when you meet somebody else who Bu işin ən yaxşı tərəfi özünü başqalarının yerinə qoya bilən, hər şeyi bir kənara buraxıb bu inqilabın baş verməsi və bizim səsimizi eşitdirmək üçün əlindən gələni etməyə həvəsi olan insanlara rast gəlməkdir. Jeremy White film sənayesində işləyir və Bernie'nin kafesi adlanan yer üçün reklam çarxı hazırlayıb. Adətən insanlar bura gəlib bizdən qəhvə almaq istəyir, amma biz onlara burada qəhvə olmadığını deyirik və onları könüllü olmağa dəvət edirik. Potensial seçicilərə zəng etməkdən əlavə, buradakı Sanders tərəfdarları həm də maddi dəstək almaq üçün köynəklər satır. Donald Trump'ın kampaniyası işçilərinin isə heç kəs müsahibə tələbinə cavab vermədiyi üçün Amerikanın səsi mitinqdə iştirak edən Trump tərəfdarlarını dindirib. Onların çoxu ağdərili olsa da, aralarında Trump'ı dəstəkləyən mühacirlər də olub. Məncə onun dedikləri incidici olsa da dilə gətirilməlidir. Çünki əsas olan Amerikalıların təhlükəsizliyi Amerikanın daha qüdrətli olmasıdır. Bizim çox sayda prezidentimiz olub. Onların arasında kino olduzu, general, qubernator, senator olanlar olub. Amma heç vaxt milyarder olmayıb. Kampaniya işçilərinin fərqli namizədlərə dəstəklənməsinə baxmayaraq, onların hər birinin razılaşdığı bir məqamda odur ki, tək bir səs də fərq yarada bilər. Vaşinqtondan Əzizə Görüzadə, Amerikanın səsi. See you soon.